Koronavirusa yoluxub sağalanlar yenidən bu bəlaya düçar ola bilərlər. Mütəxəssislər deyir ki, tibbdə bir insanın ikinci dəfə virusa yoluxma hallarına rast gəlinir. Bu hallar isə insanların mən bu xəstəliyi keçirmişəm, bir də yoluxmaram düşüncəsini alt-üst edir. Təəssüflər olsun ki, təkrar yoluxma halları mövcuddur. Ona görə də qətiyyən arxayınlaşmaq olmaz və nəzərdə tutmaq lazımdır ki, daimi immunitet yoxdur xəstəliyə qarşı. Hətta vaksinasiya olsa belə. Ona görə də təkrar yoluxmaları mövcuddur. Hətta virusun mutasiya uğraması nəticəsi onun çox saylı ştamlara əmələ gəlir. Professor Adil Qeybulla deyir ki, təkrar yoluxma mümkündür. Hətta xəstəlik birincidən daha ağır formada keçə bilər. İkinci dəfə sitokin ştormunun olması ola bilər. Çox təhlükəli bir immun sistemi reaksiyasıdır. Sonra tez miqdarda ağciyərin böyük sahəsinin trombozla əhatə olunması, buzlu şişə görüntüsü dediyimiz və təkrar yoluxma daha ciddi və daha pis keçir. Həkim bildirir ki, koronavirusa qarşı əsas təbii müdafiə insanın öz immunitetidir. İlk yoluxmadan sonra bədən özü ilə COVID-19 arasında bariyeri gücləndirə bilər. Lakin bu həmişə belə olmur. Xəstələnmiş insanlar diqqətli olmalı və digərləri kimi təhlükəsizlik qaydalarına riayət etməlidirlər. Minayə Zamanova, Baku TV.